Əskərləri çağırmış. Azərbaycan əskəri. Şuşanı vurmalısan. Biz bu bir qeyrət sınırız, bu bir namus sınırız. Azərbaycan xalqına qarşı mənəvi terror. Təbii ki, bu yaxda Azərbaycan. Məncə siz yaşayın. Uşaqların əlindən üzrə vaxt tutaradır. Uşaqların, bu bəylərin, bu ağaların. Hoş gördük değerli izleyiciler, aziz dostlar. Saat 21.00 olan efir vaxtımızdır. Təəssüf ki, bilirsiniz, saat 21.00'dan sonra Azərbaycanda internet vurulur. Bunu kimler edir, necə edir biz bilmirik. Ona göre məcburiyyət karşısında kalıp efir vaxtımızı biraz geriye çekirik ki, bu vurulmalardan koruna bilək. İndi bilmirəm, koruna biləcəyik, bilməyəcəyik. Amma bütün hallarda biz siz izleyicilerimizə güvənirik ki, siz ne olur olsun yayınlarımızı bəyənib paylaşacaksınız ki, daha çox şəxs izləyəcək və bizə də dəstək olacaqsınız. Bugünkü qonağımız AK Partiya Başqanı Tural Abbasındır. Biz onunla ölkəmizdə və dünyada baş verən hadisələri sizinlə birlikdə bölüşəcəyik. Hoş gördük. Hoş gördük Zahir bəy. Dəvət üçün bir daha təşəkkür edirəm. Demək Tural bəy, son günlər bilirsiniz, Tovuzda yenidən hadisələr belə deyək də qaynar məcərəyə keçib və dünən də bir şəhidimiz oldu, Allah rəhmət eləsin, Elşad Məmmədova. Sizcə nə baş verir? Sonra baxdım ki, ehtiyatda olan hərbiçilərin, hərbi qulluqçuların təlimə cəlb olunması ilə bağlı da məsələsi gündəmə gəlib və bundan bağlı Səfərbərlik Xidmətinin sözçüsü danışdı, mən baxdım, dedi ki, bəs bu normal bir halda qanundan da nəzərdə tutulub. Əslində bəzilər qarışdırır, bu səfərbərlik deyil. Bəli. Bu təlimə cəlbdir. Çünki səfərbərlik ancaq müharibə şəraitində ola bilər. Yəni aktiv müharibə. Amma hələlik aktiv müharibə getmədiyi üçün bu təlimdir. Elə bilin ki, o əskərlərin, zabitlərin təlimə cəlb edilərək onların belə deyək, o döyüş təcrübələrini, texnikalarını yenidən yeniləmək, öyrətmək, xatırlatmaq və orduya elə bir inteqrasiyanı bərpa eləmək. Bəs bu əvvəllər axı bizdə belə yox idi belə bir şey. Əslində Zahir bəy, baxın, bu məsələ çox önəmlidir. Yəni biz əvvəl onu qeyd eləyək ki, ordu bizim müqəddəs yerimizdir və qətiyyən biz, məsəl üçün mən sinifirlərdə də burada ordu barədə hərdən olub ki, məsələləri müzakirə eləmişik. Ordunun biz elə danışmalıyıq ki, ordu nə iqtidarındır, nə müxalifətindir, nə bitərəfləyindir, ordu xalqındır, ordu dövlətindir. Yəni, buradan ordu üzərindən dividend kazanmaq və yaxud da ordu üzərindən siyasi oyunlar oynamaq 20% əraziləri işğal altında qalan Azərbaycan siyasətçilərinə, Azərbaycan siyasi partiyalarına yaraşmaz. Bu bir mənalıdır, bunu qoyduq qırağa. Ancaq biz bəzən çatışmayan məsələləri də qeyd eləməliyik ki, bu çatışmayan məsələlər adiyyatı insanlara çatsın və bu məsələlər öz həllini tapsın, məsələlər ictimailəşsin. Əks təqdirdə otururlar insanlar məsul vəzifələrdə və öz vəzifələrini icra eləmirlər və bunun altını kim çəkir? Ordu çəkir, xalq çəkir, vətən çəkir, millət çəkir. Baxın, bu çox gözəldir. Niyə indiyə qədər təlimlərə insanlar cəlb olunmayıb? Niyə? Baxın, biz ərazimizin 20% işğal altındadır və biz hər an, məsəl üçün, prezidentin də çıxışından nə qeyd edir hər dəfə, biz hər an müharibəyə başlaya bilərik, öz ərazimizi, ordumuzun gücünə, ərazi bütövlüyümüzü təmin edə bilərik, bu hüququ özümüzdə saxlayırıq. Yaxşı, belə bir dönəmdə biz niyə bu insanları, belə deyək, ehtiyata bıraxılmış zabitləri, ehtiyata bıraxılmış əskərləri niyə bu 30 ildə və yaxud da 25 ildə bir dəfədə bu miqyasda təlimlərə cəlb eləməmişik? Niyə biz bunun işləmə mexanizmini yoxlamamışıq? Düzdür, adi bir şeydir. Məsələn, siz burada efir verirsiniz. Efirə çıxmamışdan qabaq test çəkilişləri olur, test yoxlanışları olur, səs yoxlanılır, kadr yoxlanılır. Bəs biz necə orduya hazırlaşırıq ki, biz bir dəfədə bunun təlimini eləməmişik? Məşqini eləməmişik ki, birdən əmir gəldi də nə deyir? Deyir, Ali Başkomandan əmir versin, torpaqları azad elə. Birdən bir gecə, bilirsiniz də bu müharibə də aylarla getmir də bir anla o gözlənilməzlik effektindən istifadə olmaq üçün bir anda imza atılır ki, biz ərazi bütövlüyümüzü təmin eləyəcəyik, ərazilərimizi terrorçulardan təmizləyirik. Və bir anın içində imzalanan bu əmirdir. Bəs yaxşı,
bu bir ana veriləcək əmrə biz hazırıq mı? Bunu yoxlamışıq mı? Çağırışçılar hansı mexanizmlə çağırılacaq, harar yığılacaq, necə yığılacaq, bölüklərə necə bölünəcək, onların hazırlıq səviyyəsi necədir? Bu məsəl üçün deyək, hər hansı bir əskər 10 il bundan qabaq əskərlikdən gəlib və ehtiyatda olan əskərdir və ya da zabitdir. Bu 10 il müddətinə bu əskərlikdə öyrəndiyi texnika ilə davranış olsun, döyüş bacarıqları olsun, bunları unudur mu, unutmur mu? Bütün bu məsələlə biz zində olmalıyıq, ayıq olmalıyıq. Ordumuz necə ordumuz, yəni bu dəqiqə sərhəddə dayanan ordu, elə də ehtiyatda olan zabit, əskər və gizir heyəti ayıq və sayıq olmalıdır və hazırlıqlı olmalıdır. Mən əslində alqışlayıram bu belə deyək də təlimləri alqışlayıram və cəlb olunan insanla ən müsbət tərəflərdən biri də təlimlərə çağırılan elə bir insan mən hələlik məlumat oxumamışam ki, yayınsın. Yəni heç kim yayınmır. Hamı işini atır, gücünü atır, nə bilim xeyir işini, şər işini atır, gedir təlimlərə. Çünki öncə vətən, öncə torpaq, öncə Qarabağ düşüncəsindəyir və bu bizi ruhlandırır. Və dövlət də, ordu da xalqın bu əhval-ruhiyyəsinə adekvat addımlar atmalıdır deyə düşünürəm. Güman edirəm ki, bu təlimlər çox faydalı olacaq, çox önəmli olacaq. Ordumuz gücünü 1-2 artıracaq və hər bir vətəndaşda yenidən o döyüş bacarıqlarının, qabiliyyətlərini inkişaf elətdirəcək və lazım anda ermənilərin, düşmənimizin başına bir yumruq kimi enəcəyik və onları öz yerini göstərəcəyik. Nə vaxt enəcəyik? Valla bilirsiniz, bunun vaxtından bağlı əgər biz təxminlər eləyə biliriksə və edə biləcəksə... Həmçə deyək ki, vuracaq, inəcəyik, çıxacaq. Bilirsiniz, burada Azarqa, bu müharibə məsələsi, bilirsiniz, müharibə elədi ki, bütün proseslər dayanır. Yəni, baxın, qanun dayanır, konstitusiyanın fəaliyyəti bu və digər formada dayanır, partiyaların fəaliyyəti dayanır, mətbuatın işi tam başqa bir formata keçir, biznes, iqtisadiyyat, bütün sahələr nə olur? Hər şey müharibə üçün, döyüş üçün, belə deyək də, formuluna keçir və bu hazırlıq tələb eləyir. Mən düşünürəm ki, hakimiyyət hələ daxilindəki bəzi o məsələləri həll etmədən, hələ xalqla lazımı səviyyədə qaynaşmadan, hələ müxalifətinlə ortaq, tam ortaq səmimi bir dil tapmadan, konsensusa gəlmədən bu məsələləri tələsməməlidir. Yəni, təbii ki, biz tələsirik o ərazilərimizi azad eləməliyik, Qarabağ azad eləməliyik, amma burada bir məsələ var. Ova gedərkən ovlanmaq termini var. Yəni, biz tələskənliyə salıb da yenidən belə deyək də, ziyana düşməməliyik, əlavə itkilər verməməliyik. Yəni, torpaq itkisindən söhbət gedə bilməz. Mən indən belə bizim hansı əraziləri, hansı bir qarış torpağı verəcəyimizə qətiyyən inanmıram. Yəni, bu mümkün deyil. Yəni artıq əvvəlki zaman da deyil. Amma bunu uzun bir proses var. Mən güman edirəm ki, bu proses hakimiyyət öz üzərinə düşəni o bizim bilməli olmadığımız və yaxud ictimaiyyətin bilməli olmadığı məsələləri həll edir. Amma ictimaiyyətin gördüyü tərəflər də var ki, məsəl üçün deyək, xalqınla dialoqa girmək, yəni milli bir həmrəyliyin yaradılması və müxalifətinlə, siyasi arenanla bir konsensusa gəlmək məsələsi həll olunandan sonra tez bir zamanda bu məsələ öz həllini tapmalıdır və tapacaqdır inşallah. Türkiyənin rolu sizcə burada necə olacaq? Türkiyənin rolu bir mənalıdır və Türkiyə son illərdə, son hadisələrdə belə deyək, illərdir dediyindən daha kəskin, daha konkret və açıq sözlərlə ifadə elədik. Biz istənilən halda Azərbaycanın yanında olacağıq. İstənilən halda sözü bəzi insanlar bunu belə deyək də biraz adi qəbul eləyə bilər. Amma bu nə deməkdir? Məsələn, ermənilər bizə toz istiqamətindən hüzum eləyir. Bizim dövlət sərhədimizi pozur və bizə hüquq yaranır ki, biz öz dövlət sərhədlərimizin təhlükəsini təmin eləmək üçün Ermənistanın dövlət sərhədlərini pozaq və buffer zonası dediyimiz tutan bir 5 kilometr, 10 kilometr Ermənistana daxil olaq və bu zaman nə olur? Ermənistan və Rusiya arasında kollektiv təhlükəsizlik təşkilatının anlaşmasına görə Rusiya Ermənistan sərhədlərini müdaxilə olarsa da prosesə qoşulmaq hüququ qazanır və qoşula da bilər. Yəni, Rusiyanın bu məsələdə tutduğu mövqe heç kəsə sir deyil. Baxın, Türkiyə buna rəğmən deyir ki, biz Azərbaycanın yanında olacaq. Yəni, Rusiyanı belə qarşımıza almaq
bahasını olsa biz Azərbaycanın yanında olacağıq. Amma bundan öncəki Türkiyə nə bu siyasi iradəni nümayiş etdirə bilirdi, nə də bu siyasi və hərbi gücdə idi. Yəni Türkiyənin özü bu və digər formada asılı vəziyyətdə idi. Odur ki, əslində Türkiyənin bugün güclənən mövqeyi, Türkiyənin güclənən iqtisadiyyatı, güclənən ordusu, güclənən silah istehsalı bizim əlimizi, bizim mövqelərimizi gücləndirir. Yəni bu baxımdan əslində Azərbaycanın öz ərazilərini terrorçulardan azad eləməsi üçün çox mümbit bir şərait var. Sadəcə olaraq burada son qərar təbii ki Ali Baş Komandana aiddir, prezidentə aiddir və o güman eləyir ki, lazım məqamda lazım əmri verə biləcək və hər kəs də artıq bütün digər belə deyək də fəaliyyətini kənara qoyacaq, siyasi, iqtisadi fəaliyyəti nə olur olsun kənara qoyacaq. Hər şey vətən üçün, hər şey müharibə üçün, hər şey ordu üçün prinsipindən yaşayacaq. Elə də partiyalar bizlər. Cəmiyyətdə belə bir fikir dolanır, bilməm, yəqin siz deyişdiniz, yoxsa yox. Bu arada izləyicilərimiz bizi maraqla dinləyirlər, amma yayımı bəyənməyi unudublar yenə. Mən xahiş edirəm ki, hər biriniz bir dəfə bəyənib paylaşın ki, daha çox şəxs izləyə bilsin. Oktyabr-noyabr ayları deyilir. Eşitmişsiniz mi bu haqda? Bəli, bəli. Mən tam olaraq açıqlamıram, amma hər halda hamı bilir bu nədən söhbət gedir. Siz də eşitmişsiniz bu arada. Yəni payız əslində pandemiyada, hətta yaz aylarından belə payızda istər dünyada, istərsə də bizim regionda hansısa qarışıqlıqların olacağından bağlı proqnozlar var idi. Yəni burada belə deyək də bu tək daxili faktorlarla hesablanmır, bu beynəlxalq güclərin belə bir planının olduğu barədə dünya mediasında da bir çox məlumatlar getmişdi və Azərbaycan da təbii ki dünyanın tərkib hissəsi olduğu üçün onun üzərinə düşən pay var burada. Onun özünə çıxarmalı olan bir pay var və bu payız aylarında ola bilsin ki daxildə hansısa hərəkətlilik oldu, siyasi səhnədə hansısa hərəkətlilik oldu və düşünürəm ki dövlət olaraq biz buna hazır olmalı. Yəni əslində prezidentin də tez-tez qeyd elədiyi o 5-ci kolon məsələsi var, daxildəki satqınlar anlayışı var. Bunların vasitəsilə digər dövlətlər, yəni indi burada adlarını çəkib ki, hansısa dövlətlər düşməni elan eləmək istəmirik, amma hamımıza bəllidir ki, bizim qonşuluqda hansı dövlətlər Azərbaycan daxilində stabilliyin pozulmasını və öz maraqlarının təmin olunmasını istəyirlər və o qüvvələrin Azərbaycan daxilində xeyli fəaliyyəti var. Yəni bu yaxınlarda da xatırlayırsınız, bir kəşfiyyat məlumatı yayıldı ki, bizim Rusiya kimi ölkə Azərbaycanda 70-dən artıq insanla işləməklə bağlı bir plan hazırlayıb və belə deyək də belə bir tövsiyə verilib təhlükəsizlik idarələrinə ki, bu insanlarla işləmək Rusiya dövlətinin marağındadır və orada ən təhlükəli məqamlardan biridir. Onlarla tələbənin adı var idi. Tam sait rəhbərləri ola bilər, şimali siyasi xadimlər ola bilər, amma tələbələrin adının olması bu deməkdir ki, bu planlar uzun illərə hesablanıb, gələcəyə hesablanıb, tək elə bugündən deyil. Ona görə mən düşünürəm ki, istər bizim dövlət təhlükəsizlik xidməti olsun, istər bir mühafizə orqanları olsun, bu vəziyyətə hazır olmalılar, bu situasiyaya hazır olmalılar və ola biləcək hansısa təhlükələrin qarşısında belə deyək, möhkəm dayanmalıdırlar ki, dövlət və dövlətçiliyə təhlükə gəlməsin. Yəni, bu qətiyyən daxili çəkişmələr fonunda, yəni iqtidar müxalifət savaşı fonunda olmayacaq. Bu kənar qüvvələrin müdaxiləsi ilə olması ehtimal olunur. Bax, indi mən istəyirəm bu məsələ ilə bağlı sonuncu sualımı verim. Buyurun. Digər mövzulara keçək. Tutalım, biz deyildiyi kimi oktyabr-noyabr ayında nəsə qalxdıq. Bəli. Sizcə bu müharibədə Rusiya ilə bu qədər açıq şəkildə üz-üzə gəlmək çətin olmayacaq ki? Təbii ki, çətin olacaq. Çünki Rusiya dünyanın ərazisinə görə ən böyük dövlətidir. Hərbi gücünə görə, bəli, hərbi gücünə görə dünyanın ən güclü dövlətlərindən biridir. Yəni, birinci, ikinci, üçüncü sırada yəni bölüşən hərbi gücdür. Hərbi sənayesinə görə dünyada bəlkə də birinci sıradadır. İqtisadiyyatını Azərbaycanla müqayisə olunmayacaq dərəcədə genişdir. Siyasi təsir imkanları böyükdür. Yəni, təbii ki, belə bir dövlətlə açıq aşkar qarşıya gəlmək Azərbaycan kimi kiçik dövlət üçün belə deyək, ağır olacaq. Amma bu demək
məqsəd deyil ki, biz indi Rusiya ilə və yaxud da digər hansısa dövlətlə üz-üzə gələcəyik deyə bundan çəkinib öz ərazi bütövlüyümüzü təmin etməyə və yaxud da ki, özümüzün dövlət maraqlarımız naminə hansısa addımlar atmaya. Yəni, gözəl bir nümunə var. Gürcüstan illərdir ki, Rusiya ilə açıq müstəvidə istər siyasi, hətta hərbi bir qarşıdurma da olmuşdu. Yəni, qarşıdurmaya getdi. Yəni, bu o demək, biz Azərbaycan olaraq yani siyasi iradəmizi göstərməliyik. Yəni bunun başqa yolu yoxdur. Yenə də mi Gürcüstan nümunəsi çəkdiniz? Gürcüstan itirdi. İtirdi, ancaq Gürcüstan öz gücünü doğru hesablamamışdı və qərbə daha çox etimad etmişdi və qərb də təbii ki, həmişəki xislətinə belə deyək, sadiq qalaraq müttəfiqlərini yarı yolda qoyur. Gürcüstanı da yarı yolda qoyur. Ancaq biz bəs bu nüansları da nəzərə almalıyıq. Yəni biz Rusiyanı açıq-açıq qarşımıza alacağıqsa yanımızda kimdir, kimlə müttəfiqi və bu yola kimlərlə çıxır, hara qədər gedəcəyik və mən düşünürəm ki, bu məsələdə Türkiyə qismində bir müttəfiqimizin olmağı bizim müsbətimizdir, Gürcüstandan fərqli. Hara qədər gedəcəyik sizcə? Valla mən düşünmürəm ki, indi Rusiya belə deyək, ermənilərin maraqlarına görə Azərbaycanla, Türkiyə ilə, İslam dünyasından, Türk dünyasından düşmən olsun. Çünki əgər Rusiya açıq-aşkar Ermənistanın mövqeyinə çıxış eləsə, Ermənistan məsələsi deyil, burada region məsələsi. Region artıq bilirsiniz, Rusiya qəbul eləməlidir ki, Türkiyə əvvəlki Türkiyə deyil. Türkiyənin artıq istər regionda, istər dünyada söz sahibinə çevrilir və burdan Türkiyənin alacağı, götürəcəyi belə deyək, siyasi dividendləri var, maraqları var və bunu alacaq. Yəni, Rusiya necə ki zamanında Avropanın maraqlarını nəzərə aldı, necə zamanında Amerikanın maraqlarını nəzərə aldı, indi Çinin maraqlarını nəzərə alır. Məsəl üçün, dedi, böyük qüvvələ bir-birinin maraqlarını nəzərə almalıdır, açıq qarşıdurmaya getməlidir. Mən düşünürəm ki, Rusiya artıq qəbul eləməlidir ki, regionda Türkiyə adlı bir yeni güc var, qüvvə var və bu güclə, qüvvə ilə razılaşmaq lazımdır, konsensusa gəlmək lazımdır. Yəni, qarşıdurmaya getmək lazım deyil. Əslində Rusiya Türkiyə müttəfiqliyi də sınandı bu arada belə deyək, Qərbə və Amerikaya qarşı Rusiya Türkiyə müttəfiqliyi də uğurla sınaqdan çıxarıldı. Belə məlum oldu ki, heç də Rusiya ilə Türkiyə düşmən olmaq məcburiyyətində deyil. Amma təbii ki, Rusiya Türkiyə ilə müttəfiq olmaq istəyirsə, səmimi birliyə gəlmək istəyirsə, o zaman Azərbaycan üzərində Azərbaycanın maraqlarını təmin eləməlidir və yaxud da Ermənistan maraqlarından çıxış etməməlidir. Zəngəzur məsələsi də müzakirə olunur. Bu, xüsusilə Türkiyə mətbuatında daha çox bu məsələ müzakirə olunur. Buna necə yanaşır? Biz yenə qeyd edirəm. Bu da, baxın, istər Zəngəzur olsun, istər Tozdakı hadisələr olsun. Zəngəzur məsələsi sırf bu Naxçıvan blokadadan çıxarılmaq. Təbii, baxın, bunlar hamısı Naxçıvan məsələsi olsun. Burada bilirsiniz, artıq xatırlayırsınızsa, Tovuz'a Ermənistan hücum edərkən, yəni Tovuz istiqamətində Azərbaycan sərhədlərinə hücum edərkən, Türkiyənin bəyanatı, belə bir bəyanat verildi ki, bu hücum Türkiyənin maraqlarına olan hücumdur. Bax, deyilmədi ki, suveren bir ölkənin sərhədlərinə hücumdur, Azərbaycanın sərhədlərinə nə dedi? Türkiyənin maraqlarına hücumdur. Yəni, dolayısıyla artıq Türkiyə açıq şəkildə etiraf edir ki, və yaxud da belə deyə, açıq şəkildə bildirir ki, Qafqazda mənim, Cənubi Qafqazda maraqlarım var və bu maraqlarım Azərbaycan üzərindədir və bu maraqlar naminə mən artıq böyük bir dövlət kimi regional güc kimi öz maraqlarımı açıq şəkildə ortaya qoyacağım və bunun uğrunda da istər siyasi, istər iqtisadi, istər də hərbi savaş aparacağım. Necə ki, Ağdənizdə aparır, necə ki, Avropanın qarşısına alıb bildiyiniz kimi Ağdənizdə yataqların işlənməsinlə bağlı, Yunanistanla və digər məsələlərdə. Yəni, əslində bunlar bizim üçün pozitiv hallardır, müsbət hallardır. Çünki bizim bir formulumuz var. Güclü Türkiyə, güclü Azərbaycan deməkdir. Güclü Azərbaycan da güclü Türkiyə deməkdir. Yəni, bu məsələdə bizim də mövqeyimiz açıq-aşkar olmalıdır. Necə ki, İlham Əliyev eləmirəmsə, Yunanistanın səfirini qəbul edəndə də açıq dedi ki, biz Yunanistan və Türkiyə məsələsində qarşıdurmasında bir mənalı olaraq Türkiyənin yanında. Yəni, bu belədir, belə də olmalıdır. Yəni, sabah Yeni Azərbaycan Partiyası və İlham Əliyev hakimiyyətdən gedə bilər, bir başqa güc gələ bilər, başqa qüvvə gələ bilər. Onun üçün də belə olmalıdır ki, biz bir mənalı olaraq Türkiyənin yanında, Türkiyədə də hansı iqtidar gəlir gəlsin, qeyd eləməlidir ki, biz bir mənalı olaraq Azərbaycanın yanında. Yəni, artıq bu yeni bir tandemə çevrilməlidir, yeni bir siyasi dünyada siyasi gücə çevrilməlidir bu anlayış. Dünən Sərdar Cəlaloğlu bizim efirdə idi və maraqlı bir fikir işlətdi. Mən düzdə axtardım, tapmadım.
Amma dedi ki, Erdoğan çıxışında qeyd edib ki, Qarabağ Türkiyədir. Yəni bu dərəcədə bizim üçün önəmli məsələdir. Mən şəxsən eşitməmişəm, amma əslində elədir. Necə ki Qarabağ Türkiyədir, elə də məsəl üçün Ağdəniz Azərbaycandır, Çanakkale Azərbaycandır, Bakı Türkiyədir. Yəni biz bilirsiniz, bu məsələ Türkiyə-Azərbaycan əlaqələri artıq iqtidarların, siyasilərin nəzarətindən çıxmış bir məsələdir. Baxın, mən sizə bir sual verim, Zahir bəy. Sabah müharibə başlaya bilər. Ermənistan-Azərbaycan arasında belə deyək, atəşkəs pozula bilər və Azərbaycan öz ərazilərini təmizləmək uğrunda müharibəyə başlaya bilər. Sizə bir sual verim. Bu müharibə müddətində Azərbaycan bir qarış torpaq itirsə, bu Türkiyə iqtidarının Türkiyədəki mövqelərinə müsbət mi təsir eləyər, mənfi mi təsir eləyər? Yəni artıq Türkiyə cəmiyyəti öz iqtidarlarını iqtidardan aşırdar ki, sən necə yol verdin, sən necə göz yumdun ki, qardaş Azərbaycan tutalım torpaq itirdi. Yəni o baxımdan artıq Türkiyə-Azərbaycan münasibətləri siyasətçilərin nəzarətindən çıxıb. Artıq burada xalqların dostluğundan, xalqların qardaşlığından və xalqların birliyindən gedir. Yəni aşağılar birləşib artıq. Bizi hal-hazırda Türkiyədən türk qardaşlarımız da izləyir. Yazır ki, sizi dəstəkləyirlər. Yazır ki, aynən doğru diyorsunuz. Bu məsələ hepimizin. Bəli, bəli, bəli. Necə ki, yenə qeyd edirəm. Türkiyənin dərdi, dərdimiz, sevinci, sevincimizdir. Elə də Azərbaycanın dərdi, Türkiyənin dərdi, sevinci də Türkiyənin sevincidir. Yəni bu belədir. Biz bunu 15-ci ildə Çanakkale'da, 18-ci ildə Bakıda, Qaraməryəmdə o şəhidlərin qanınla yoğrulmuş o torpaqlarda, vətəndə sübut eləmişik. Yəni bu bilirsiniz, hansısa siyasi müqavilələr, hansısa imzalarla bağlanmış birlik deyil. Bu şəhidlərin qanunla imzalanmış birlikdir və bunu heç kim poza bilməz. Yəni bunu pozmağa cəhd edən, yəni bu birliyin altında əzilər. Və burada qeyd edirlər ki, inanın çox duyğulandım. Aparırlar artıq. Ya burada qeyd olunub ki, Anar Orucov yazır. 24-27 yaş arası hərbiyə gəncləri aparırlar artıq. Biz dediyimiz təlimlərdir. Təlimlərdir o, bilirsiniz o təlimlərdir, belə də olmalıdır. Yeri gəlsə, bilirsiniz 35-ə qədər də aparılmalıdır. İndi bu təlimlərə mən səhv eləmirəmsə 35 yaşa qədər cəlb olunur. Hətta müharibə şəraitində 45-ə qədər də aparılmalıdır. Hətta ümumiyyətlə, mən sizə bir söz deyim, vətən müharibəsində, torpaq azadlığında, yəni ərazi bütövlüyü uğrunda müharibədə heç yaş da rol oynamır. Necə, yəni mən sabah mənim 60 yaşım olacaq, mən oturub gözləyəcəm ki, yox, qoy erməni gəlsin, bizi işğal eləsin və yaxud da biz torpaqlarımız işğal altında qalsın, mənim 60 yaşım var, mən döyüşə bilmərəm. O nə deməkdir? Biz türk xalqıyıq, at belində 90 yaşında, belə deyək, fəth etməyə, ölkələr fəth etməyə gedən sərkərdələrin nəvələriyik. Aydındır, Tural bəy, mövzumuzdan keçirik digər mövzumuzu. Elə Hüseyin Əliyev adlı bir izləyicimiz yazır ki, ay qardaş, sən niyə deputat olmadın? Niyə olmadın? Məzar Pənahov qoymadı və yaxud da saxtakar komissiya üzvləri qoymadı və yaxud da Məlahət Həsənova, Məlahət İbrahim qızı qoymadı. Yəni, bilirsiniz, biz davamız, valla yenə qeyd edirəm, davamız deputatlıq davası deyil. Biz deputatlığa, iqtidara, hakimiyyətə vasitə kimi baxırıq. Baxın, burada bugün mən AK Partiyanın rəhbəri kimi, Tural Abbaslı kimi çıxış edirəm və mənim qanunvericilik təklifində bulunmaq səlahiyyətim yoxdur. Mənim parlament üzvü kimi hansısa bir sözlə fikir ifadə eləmək hüququm yoxdur. Hələ biz bu çərçivədə savaş aparır. İndi düşünün, bugün parlamentdə pampers satanlar yox, toz soran satanlar yox, mən siyasətlə məşğul olmuram deyənlər yox. Bunlar olmasa və bunun yerinə, baxın, söhbət məndən getmir. Bizdən də daha vətənpərvər, daha canı yanan, ürəyi partlayan, vətən eşqi ilə ürəyi alovlanan insanlar o parlamentdə olsa, bu vətənin bir qarış torpağı erməni işğalında qala bilərdimi? Baxın, bu canlarından, evlatları varlarından, dövlətlərindən, mülklərindən keçməyə hazır olan insanlar söz sahibi olsaydılar, bugün bizim torpaqlar 25 il, 30 il erməni işğalında qala bilərdimi? Mümkün idi mi bu? Və yaxud da ki, biz necə, məsəl üçün deyək, torpaq işğal altında qala-qala, biz necə bahalı kostyumlar geyinib oturub, isti kreslolarda oturub dövlətçilikdən danışa bilərik? Bugün hər bir millət vəkilinin, bugün hər bir millət vəkilinin yeri
parlament kürsüsündən daha çox vətənin səngəri olmalıdır, əskərlərin yanı olmalıdır, ön xətt olmalıdır, ön cərgədə olmalıdırlar. Necə ki, indi biz baxın, mən Qənirə Paşayevan fəaliyyətinin pərəstişkarı filan deyiləm. Amma xanım geyinir əyinlə hərbi formanı gedir ora və yaxud da digər bəzi deputatlar. Amma bu alverçilər, bu siyasətlə məşğul olmayanlar, təsadüfi insanlar gedirlər, otururlar parlamentdə, iş də görmürlər, vətən millət də bunların əlindən zara qalır. Yəni, bu gün, baxın, onların qaçırtdığı hər bir gün bizim evlatlarımızın gələcəyimizə vurulan zərbələrdir. Aydındır. Tural bəy, siyasətlə məşğul olmaqdan qorxanlar nə tər gəlib deputat olurlar? Bu, ümumiyyətlə, birisi çox qəribədir. Tragikomediyadır. Deyir ki, mən siyasətlə məşğul niyə bəzi deputat deyir? Jalə Əhmədova. Bəli, bu hansı ki təklif verir ki, Facebook'a girəndə şəxsiyyət vəsiqəsinə gir. Bu adamların kafası komünist kafasıdır, faşist kafasıdır. Bu gənc xanımdır ya. Bu, bilirsiniz, nə bilir adam? Allah bilir, necə gəlib düşüb, hansı formada gəlib düşüb. Adama sonra siyasət nədir, diplomatiya nədir, partiya nədir, Milli Məclisin deputatı olmaq nədir, qanunvericini heç bilməyəcək. Onun ki, bizim adam dərk eləmir ki, elə deputat olmaq, bax, parlament olmaq, elə siyasətlə məşğul olmaq. Sən siyasətlə məşğul olmuram deyib parlamentdə oturmaq absurddur. Elə bilin ki, əlində avtomat sən döyüşürsən, deyirsən ki, mən sülhpərvərəm və yaxud da ki, mən belə deyək də əsgər deyiləm. Adam, görün, nə qədər bunlar savadsız, nə qədər bilgisiz, nə qədər təsadüfi adamlardır ki, deyir ki, mən siyasətlə məşğul olmuram. Sonra da səhv eləmən belə bir ifadə işlədim ki, hələ mən təzəyəm, öyrənirəm və əminəm ki, mən bu parlament seçkiləri bu dönəmimdə siyasət öyrənirəm. Qardaş, bu parlament sənin üçün nədir o praktika yeridir, təcrübə yeridir. Hal-hazırda Jalə xanımdır. Acaman da xanımdır, gedib mətbəxində yemək bilmir. Siyasətlə məşğul olmuşsan, qardaş, gedib yeməyini pişirdə yenə qeyd edirəm. Biz Sara Xatunların, Tomristlərin, lap elə Lalə Şövkət xanım kimi bizim son dönəmlərdə bir siyasətçimiz var idi. Lalə xanım da bilirsiniz, əməliyyat olur. Allah şəfa versin ona. Ondan salamlayırıq və qeyd edelim ki, Lalə xanım bizim verilişlərin izləyicisidir. Biz həmişə danışırıq telefonda, mən Allahdan ona şəfa diləyirəm, inanıram ki, çox yaxınlarda baxın, görürsünüz, ən son, baxın, ən son siyasi səhnələri mən Lalə xanımın adını niyə çəkdim? Çünki adam prezidentliyə namizəd oldu, kifayət qədər səs topladı. Baxın, bu belə bir xanımın obrazından, siyasətçi xanım obrazından gəlib düşmüş Jalə Əhmədova. Yeri gəlmişkən, yadıma düşmüşkən deyim sizə. Deyin. Yəqin bu hadisələr siz daha yaxşı bilirsiniz. Deməli, Lalə xanım o xanımlardandır ki, parlamentə seçildi. İmtina elədi. Bir neçə insanlarla, yəni kişilərlə bizə atdı ki, biz parlamentə getməyəcəyik. Onların içindən gedənlər oldu. Bəli. Mən bir dəfə Lalə xanımdan soruşdum ki, bəs Lalə xanım, siz niyə getmədiniz? Getdilər axı, bəziləri getdiyində ad çəkmirik. Dedi ki, oğlum, mən imzama hörmət edirəm. Baxın, bizim, siz demiş, belə bu cür xanım siyasətçilərimiz olub. Gəlib indi kimlərin ümidində qalmış? Yəni, əslində baxın, mən sual verirəm. Yeni Azərbaycan Partiyası bu Jalə xanımın adını bu siyahıya yazanda, Məzari Pənahova göndərəndə nə düşünür? Bax, bu xanımı hansı kriteriyalarına? Məsəl üçün də bir çağırırsan, a qızım, gəl bura. Siyasət nədir bilirsən? Yox. Siyasətlə məşğul olmaq istəyən? Yox. Dövlət nədir bilirsən? Yox. Bayraq nədir bilirsən? Yox. Ha, lap yaxşı, sən deputat oldun. Ya, belə mi ölçüb bunları salıblar? Yəni, 700 minlik Yeni Azərbaycan Partiyasında siyasətlə məşğul olan bir xanım tapmadılar mı bu Jalə Əhmədovanı gətirdilər, namizəd elədilər? Ya, bilirsiniz, bu qəribədir. Bu. Var, var. Uşaq bağçası biznesi ilə məşğul olan sizin oponentiniz idi. O Rəvahət xanım. O öyrənir. Uşaq bağçası biznesi ilə məşğuldur. Bacısı qızını da göndərib Kənd Təsərrüfat Nazirliyində 30 durub. Bunlar bəs yenə qeydi, baxın, yenə qeydi. Bax, biz deyəcəyik, hamı deyəcək ki, Tuvalda bu Ramiz Mehdiyevin yaxasından yapışıb buraxmır. Tayfa bazlıq, kürəkəm İlham Əliyev nə deyirdi? Ramiz Mehdiyevin tayfası, mənim tayfam, kürəkəmin tayfası, o da Məlahət Həsənovanın tayfası, Jalə Əhmədovanın tayfası, nə digərlərin tayfası. Jalə xanımın haqqına girmədi. Nə bilirsiniz, o kimin tayfasına daxildi? Nə bilirsiniz, kimin gəlinidir, kimin kürəkəndidir, kimin baldızıdır, kimin baldızı qızdır. Yəni, bunlar hamısı o feodal düşüncə var. Bizimkilərdən, bizim tayfadan mı? Deyə qoy, gedim, araşdırım. Hə, mə
müəllim bizim tayfadandır. Nə olub gəlinimizin bacısının qonşusu? Yəni olmaz ya. Belə təsadüfi insanların parlamentdə nə işi var? Bunu bir dəfə danışmışam, bir dəfə də danışım. Alimlərdən birisi, adını çəkmək istəmirəm. Bir dəfə İsa Həbib bəylinin yanında olub. Əgər yanlışdırsa İsa müəllimə biz qarşı tərəfin mövqeyi kimi hazırıq ki, İsa müəllim öz mövqeyini açıqlasın. Deyir, İsa müəllimin yanında idim, zəng gəldi Əli Həsənovdan. Əli Həsənov onda prezidentin köməkçisi idi. Deyib ki, bəs kimisə deputat qoyurlar, yoxsa hansısa vəzifəyə qoyurlar. Deyir, deputat düzəldirlər kiməsə. Deyib ki, bəs İsa müəllim, bax gör, o bizim tayfaya uyğundur yoxsa yox, oradandır mı yoxsa yox. Deyir, bizə deyib ki, bizim tayfadandır. Siz bir araşdırın. Araşdırın onu. Deyir, o da araşdırdı, zəng elədi, dedi ki, hə, bəs bizim tayfadandır, narahat olmayın filan. Deyib, hə, onda onu işə qoymaq olar. Qoyun işte. Yəni, baxın, Zahar bəy, indi parlamentin 80%-i mən hamını ləkələmək və hamını, belə deyək də, qınaqalsın salmaq istəmir. Amma parlamentin 80%-i o tayfaların adamlardır. O tayfa qafalı, qəbilə kafalı, tarix kitablarında xatırlayırsınız o insanların ilk insanların şəkilləri var idi. Daşdan odun çıxardı, alov çıxardan bal. Bax o tip o nə olsun ki əlinə sən kostyum geyinmisən və yaxud da saçı başıca. Sən bunlar ruhən ibtidai insanlardır. O yığıcılar var, nə gəldi yığıla görməmiş. Eyni kafadılar. Bax eyni təfəkkür. Hansının altını qazıyırsan qardaş milyardlar, milyonlar hardan qazanmısan? Valla hardan sənin maaşın 2000-2500-dür. Hardan? Ekranlara gələcək bir şəkil istəyirəm göstərəsiniz. Bu xanım Məlahət İbrahim qızıdır. Yeni Azərbaycan Partiyasının Nəsimi rayon təşkilatının rəhbəridir. Bəli. Və 4 qat parlament üzvüdür. Bəli. Və məlumatlara görə bağça biznesi var, bağçaları var filan. Hələ nələri var rayonda, əkin tikindən tutun da hər şeyə qədər. Bəli. Bunlar çünki bax bizim bəlamız Tural bəy burdadır. Bilmirəm xatırlayırsınız yoxsa yox biz 2 il yarım bundan öncə fəaliyyətə başlayanda ilk dəfə onda Əli Həsənov da vəzifədə idi. Bəli. İlk sözümüz bu oldu ki, Azərbaycan Prezidenti Administrasiyasında qəbilə təfəkkürlü, tayfa baz, tayfa təfəkkürlü adamlar mövcuddular ki, onlar eyni zamanda bu parlamentdə onlar formalaşdırırdılar. İndi mən nəyi demək istəyirəm? Bizim bax bəlamız buradadır ki, o parlamentə gedənlər öz tayfasına şərait yaratmaq elədi, üçün gedir. Elədir, elədir. Bu millətə ki. Xidmət etmək üçün getmir. Ona görə bax bu bugünkü vəziyyətdir ki, gərgin vəziyyət var, torpağımız işğaldadır. Zaten, uşaq pulu yoxdur. Bütün bax bu məsələlərin uşaq pulundan götürün, pensiyanın miqdarından götürün, pensiya yaşından götürün. İnsanlara deyir ki, 65 yaşından sonra mən sənə pensiya verəcəm. Qardaş, Azərbaycanda 70 yaşı keçən insanlar mənəm yoxdur. Neçə nəfər tanısı 70 yaşı keçən? Yəni bu insan ölür 60 pensiya yaşına çatmır ne böyük əksəriyyəti. Bu nə düşmənçilikdir? Niyə baxın, kişilər üçün 65-di, qadınlar üçün 63-dür. Səhv eləmirəmsən. Niyə bunu 10 yaş aşağı salmırlar? 55 elə kişilər üçün, 53 elə qadınlar üçün. Sovet dövründən. Elədir. Niyə də olmasın? Qardaş, bu insan elə ölənə qədər işləməlidir. Ölənə qədər elə işə edə, işə edə. Bu həyatın görməli deyil, bu dincəlməli deyil, bu bir rahat yaşamalı deyil. Yoxsa rahat yaşamaq üçün gərək tayfa üzvü olasan, gərək tayfanın hansısa bir nümayəndəsi olasan. Yəni bunlar hara baxırlar. Nəinki bu pensiya yaşını aşağı salmağı. Mən burada qaldırmışdım o məsələni. Bu adamlar Zahar bəy artıq ordunun pensiyasına müdaxilə eləmək istəyirlər. Canlarını qurban deyilən əskərlərin pensiyasına müdaxilə eləmək istəyirlər. Baxın, o gün hansı deputat idi o məlum oldu. Bu üzr istəyirəm 190 manat çıxanda özləri elan elədilər ki, biri gəlib pensiyaya müraciət eləyib 190 manata. Bunun adına 40 neçə də ev var. O da bu deputatların qohum-əqrabalarıdır da hamısı. Baxın qardaş, bu deputatın adına 50 dənə ev ola bilər. Bina Əli Həsənovun mən mülklərini oxudum. Nəinki evləri, binalar. Yaxşı bu əskərlərimiz, bu müəllimlərimiz, bu digər bu sosial cəhətdən nisbətən zəif olan insanlar bu ev eşik dərdindən niyə bu qədər illərlə kirələrdə çürməlidirlər?
Niye baxın, bax mən sual deyirəm. Belə gəlmişkən elə Ramiz Mehdiyev yeni bu kürəkən demişkən mən bir məsələni də qeyd edeyim. Artıq bu insanlar insanların sağlığıyla da oynayırlar. Bizim bir dostumuz gedir Tərtərdə yaşayır. Bilirsiniz Tərtər cəbhə bölgəsi. O boyda Qarabağda, o boyda cəbhə bölgəsində bir dənə KT el arasında KT deyirlər. O kompüterin tomografiyada bu ciyərlərin tomografiyasını çəkən bir aparatdır. O boyda Qarabağ bölgəsində bir dənə KT yoxdur. İnsanlar məcbur olur Tərtərdən ta gedirlər Gəncəyə. Ki orada bu biz ağciyərlərini biz çəkdirə bilirsiniz də pandemiya filan. Adamlar gediblər Yeni Gəncə adlanan klinikaya. Adamın atasını sağlıblar KT-yə, qandan nümunə götürüblər və üstündən 1 saat, 2 saat keçib deyiblər ki, sənin atanın vəziyyəti ağırdır, koronavirusdur, 2 günə bunu aparat qoşmasanız öləcək. Allah Allah. Və bu adamda, baxın, indi o qardaşı, onun evladı, onun babasının yaşadığı dəhşəti düşünün. Və adam gəlir, təzdən yerləşdirmək üçün zəng eləyir bizim bu... Nə deyim bu işə yaramayan bu təbibimiz var bir adı da bir təbib uydurublar üzərindən bir təbib ki bəs koronavirusdur testimiz var filan onlar deyib yox gərək biz gələk götürək onlar da gəlib test götürüb yaxma götürüb 4 gün sonra 4 gün adam deyirlər koronavirusdur 4 günə bilirsiniz o kritik məqamlar filan eyv yox 4 gün sonra da gəlib məlum olub ki bu neqativdir indi bu yazıq bu vətəndaş neynəsin Nə tər eləsin, dərdini kimə söyləsin və bu yeni gəncə klinikasında kimə məxsus olsa yaxşıdır Zahir bəy. Deyilənə görə kürəkən İlham Əliyev. Qardaş bu adamlar birazdan az qala nə bilim qoyun fermasından, inək fermasından tutmuş tibbə səhiyyə bu qədər görməmişdi. Bax mən buradan səslənirəm. Bir yoxlanış göndərsin. O təbib mi, səhiyyə nazirliyi mi və yaxud da nə bilim o icbari sığorta indi səhiyyəni də bir göndər bu yeni gəncə tibbi mərkəzə. Görək burada oturanlar həkimdilər, çobandılar, yoxsa orada reketli ilə məşğuldurlar. İnsanların sağlığından niyə oynayırlar bunlar belə? Baxın Tural bəy, indi burada bir izləyicimiz Anar Orucov izləyicimiz, dəyərli izləyicilər, siz yazın, mən gücüm çatdıqca oxuyuram. Çünki bizi 3000-ə yaxın insan izləyir YouTube üzərindən və çox maraqla dinləyirsiniz, amma yayımı bəyənmirsiniz. Nəzərə alın ki, yayımı bəyənib paylaşmaq bizə dəstək olmaqdır. Baxırsınız, bir dənə orada bəyəndim işarəsinə vurmaq mənə elə gəlir ki, sizin üçün ağır olmaz. Onu bizə o dəstəyi verin ki, daha çox siz müasir dildə deyin, like eləyin. Like eləyin. O önəmlidir, çünki daha çox insana çatır. Və mən rəylərdə də çalışıram ki, oxuyum o rəyləri. Anar Orucov adlı bir izləyicimiz yazır ki, 3 uşaq analarını 57 yaşdan pensiya çıxarmağı da ləğv etdilər. Bəli, bunu da gündəmə gətir. Mən bunu demirdim. Bilirsiniz də bu evladların sayına görə. Bəli, uşaq anaları tez çıxırdılar. O uşaqların sayına görə elə bilin illər azalırdı. İndi onu da ləğv edirlər. Ancaq ged 63 yaş yaşa, yaşaya bilsən. Sonra biz sənə pensiya veririk. Hadır Əcəbli deməmişdi ki, biz 12 il hesablamışıq pensiya verməyə. Yəni 12 ildən artıq yaşayan dövlətə ziyan vurur. Yəni bunlar bu təfəkkürlü adamlardır. Baxın, bu pullar var. Məsəl üçün deyək də, indi tez-tez dövlət də bəyan edir. Bizim valyuta ehtiyatımız var, 53 milyard pulumuz var filan. Arkadaş, bu pulu kimə saxlayırsınız? Nəyə saxlayırsınız bu pulları? Əgər bu pullar vətəndaşa, dövlətə, millətə, orduya, əskərə, müəllimə, şagirdə, tələbəyə xərclənməyəcəksə, bu pul kimə lazımdır? İsveçrənin banklarında saxlayıb zoniləri, hansıları yedirtmək üçündür? Yoxsa özünüzə 2 milyonluq saatlar almaq, nə bilim, villalar tikdirmək, binalar tikdirmək, yəni bunlara xərcləyib, bu vətəndaşlar da yazıqda, bunları da dolandırmaqlar, bunları da yaşatmaqlar. İndi təhsil, baxın, pandemiyadır, təhsil deyilə distant. Mən indi tamaşaçılar baxacaq deyəcək Tural bəy bu məsələdən keçir o məsələyə. Biz hər tərəfimiz o qədər problemdir ki, danışdıqca danışılır. Baxın indi deyirək distant təhsilə keçmişik. Bir evdə Zahir bəy 3 şagird var. 3 şagirdə nə lazımdır? 3 dənə distant belə deyək qoşulmaq üçün aparat lazım. Ya telefon, ya kompüter. Hansı evdə 3 dənə notebook var? Hansı evdə 3 dənə kompüter var? Hansı evdə bu
3 şagirdin eyni vaxta qoşulub normal şəkildə müəllimlə ünsiyyət qura biləcəyi internet var. Siz burada oturmuş şəhərin mərkəzində internetinizin gücü çatmış ki, yayım eləyəsiniz. Bunlar hansı güclə internetdən distant təhsil eləyəcək? Və yaxud da hansı müəllimin, müəllimənin o şəraiti, o imkanı var ki, əlavə bir notebook alsın, əlavə bir sürətli internet çəkdirsin və dərs desin. Doğru. Və buna görə də əlavə ödəniş yoxdur. Partiyasının sədri İqbal Ağazadə də bax məhz bu məsələyə toxunmuş. Çox doğru deyirsiniz. Bugün distant təhsildən söhbət gedir. Gəlin baxaq bir evdə tutalım 3 uşağı varsa çox doğru deyirsiniz. Bunların üçünün də telefonu varmı və yaxud da planşeti varmı, kompüteri varmı? Hələ biz evi demirik ki, bunlar bilirsiniz, o səsli danışanda ayrı-ayrı otaqlarda oturmalıdır. Yəni eyni anda 3 nəfər eyni otaqda oturub bu dərslər keçə bilmir. İnternetin də gücü çatmır, otaq ev şəraiti də imkan vermir, aparatlar dediyimiz o internetə qoşulmaz. Xüsusilə bu pandemiya dövründə də bu internet provayderləri də həm sürət salıblar aşağı. Qiymətdə də aşağı enmə yoxdur. Hansı ki biz dəfələrlə müraciət elədik ki, mobil operatorlar provayderlər, internet provayderlər. Bilirsiniz, bunlar nəzarət olmaq, nəqliyyat, yüksək texnologiyalar və rabitə nəqliyyat və yüksək texnologiyalar nazirliyimiz var da bizim belə də bir nə deyək, fövqəladə səlahiyyətli bir nazirlik Ramin Qulzadə. Bu adam gələndən internet də bərbat gündədir, nəqliyyat da bərbat gündədir, yüksək texnologiyadan da söhbət getmir. Də yüksək nə yüksək texnologiyadır? Sən internet verə bilmirsən Bakı mərkəzinə, hansı yüksək texnologiyadan danışırsan? Rabitə, nəqliyyat və yüksək texnologiyalar. Əlaqəsi var mı? Valla normal dövlətlərdə əlaqələri ola bilər, amma bizim Ramin Qulzadə o belə deyək də, o bilik səviyyəsində, o bazarlıqda deyil ki, bu üç sahəni eyni anda belə deyək, inkişaf elətdirə bilsin. O da görürük də internetimiz nə gündə, mobil operatorlarımız nə gündə, xidmət nə gündə. Yəni bu məsələlərdə Zahar bəy, mən düşünürəm ki, dövlət üzərinə düşəni eləməlidir. Baxın, biz burdan gür səslə ona görə qışqırırıq, ona görə səsləndiririk ki, bunlar tədbir görünsün. Bunlara bir addım atın, bunlara bir şərait yaradın, iş görün. Yoxsa oturmuşam nazirəm, o maşından düşdüm, bu maşına, bu maşından o maşına. Olmur belə. İş görülməlidir. Pandemiya, hələ baxın, Zahar bəy, pandemiyanın nəticələrinin aradan qaldırılması üçün hələ bir addım atılmıyor. Hansı dükkana getmişsiniz indiyə qədər? Baxın, istər ərzaq dükkanı olsun, istər geyim dükkanı olsun, istər tikinti materialları üçün. Hansı dükkan sahibi sizə deyib ki, yox, vəziyyət normaldır. Hamısı dad ağlayır, hamısı bir batmaq üzrə, hamısı borcun içində, xərcin içində, hamısı, bunlar bir əl gözləyir, bu dövlətin bir uzanacaq əlini gözləyir, amma dövlət neyini, nəinki əlini uzadır, əksinə bir işıq yeri gələndə də ora bir barmaq soğur ki, buradan da işıq gəlməsin. Bu işıq yeri demişkən, gömlük yadıma düşdü, bilirsiniz də, bugün səhv eləmirəmsə 5 deputat, Zahar bəy, eksperiment eləyirlər. Mən deyirəm, axı, bizim deputatxana bunlar özlərini praktikada, təcrübə otağında hesab. Deyirlər, hələ bir bunu elan deyiblər. Biz deyir, 5 deputat sifariş vermişik online, 300 dollardan artıq. Biz baxacaq, yoxlayacaq, görək ki, bu mexanizm necə işləyir. Ha, qardaş, bu nədir? Bu siz deyir, əvvəl o doğuşanın məşhur lətifəsi var. Doğuşan qaçır, deyirlər, doğuşan niyə qaçırsan? Deyir ki, bəs meşəyə qulaq kəsənlər gəlib, kimin üç qulağı var, kəsir. Deyirlər, qardaş, sənin axı iki qulağın var, sən nədən qorxusan? Deyir, bunlar elə deyil, kəsinlər qulağı, sonra sayırlar. İndi bunlar qanun, qərar qəbul eləyiblər, qərar qüvvəyə minib, qanun qüvvəyə minib, iqtisadiyyat batır, daşıma şirkətləri batır, bunlar sonra təcrübə edirlər ki, görək bu cəmiyyətə necə təsir eləyəcək. Qardaş, burada eksperimentdir, laboratoriyadır dövlət sizin üçün. Baxın, burada Xəqani Cəfərov adlı bir izləyicimiz yazır ki, Qazaxıstanda mənim yaxın qohumlarım var, onların uşaqlarına planşet veriblər, onunla dərs keçirlər. Nə gözəldir. Daha sonra Yaşar Hüseynli yazır ki, Lənkəranda dünən bugün Azərsel abonentlərinə 4-5 saat nə zəng gəldi, nə də ki, zəng getdi. Ümumiyyətlə, operator işləmirdi. Biləsiniz ki, Tural bəy, mən də məlumat üçün sizə məlumat verim ki, deməli, son vaxtlarda, bax bu bizim efir saatlarında, biz bunu yoxlamışıq, bir çox rayonlarda internet ümumiyyətlə dayanır. İnternet olmur, çox qəribədir. Mən bunu başa düşmürəm ki, bu nəyə görədir? Yəni, insanlar baxmasın. Bu çox yanlış əslində addımdır. Çünki o insan baxsın, mariflənsin və yaxud problemini desin, sakitləşsin, sən bunu gərginləşdir.
İnternetinde kəs, telefonunda kəs. Bilirsiniz bəy, bu başını quma soxmaqla problem həll olunmur. Bu interneti kəsmək, insanların, danışan insanların ağzını yummaq, qulaq asan insanların qulağını tutmaq, gözünü yummaq problemin həlli deyil. Sən uzaq başı başını quma soxmusan və bir də başını qumdan çıxardanda görəcəksən ki, artıq xalq qalxıb ayağa və sən də artıq kompleks qumun altındasın, artık seni basırıblar, dəfn ediblər. Yazırlar da ki, internet zayıfdır. Təşəkkür edirəm Tural Bey, deyəcək bir sözü. Mən təşəkkür edirəm. Yox da, internetin riskini almayaq məncə. Məncə də, nə qədər yerində gelirsə elə burada da bitirək. Minnətdaram sizə gəldiyiniz üçün. Belə dəyərli izləyicilər, mən sonda istəyirəm bir məsələyə də aydınlıq gətirim və təkrar olaraq müraciət edim. Dəyərli izləyicilər, bilirsiniz ki, müstəqil medianın ayaqda qalması çox çətindir, çox. O qədər ağır çətindir ki, mən ona görə iş adamlarına müraciət edirəm ki, müstəqil mediyaya reklam verilməsi ilə bağlı, rəsmi şəkildə reklam verilməsi ilə bağlı qərar qəbul edəsiniz. Çünki bu, narahat olmayın, əvvəlki qorxulu vaxtlar deyil, əvvəlki siyahlar yoxdur, belə bir problemlər yoxdur. Gömrük vergi gəlib, oturmayacaq, iş gəlməyəcək, narahat olmayın, vergi də gəlməyəcək, heç nə olmayacaq. Amma bu müstəqil medianın ayaqda qalmasına dəstək olun. Baxın, bu günləri çox saylı iş adamları var ki, müraciət edirlər filan. Birinci sualları olar ki, Zahir bəy, bizə problem yaranmayacaq sərək. Yox, onu demirəm. Problemləri olduğu üçün müraciət edirlər. Amma o rahat vaxtlarında demirlər ki, qardaş, deməli, sənin problemin olanda gəlirsən müstəqil medianın üstünə ki, mənə köməklə eləməyəndə də deyir ki, bəs niyə bir də cavab vermirsən? Bəli, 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 media idi. Cavab etmək, bəs obyektivsən, bəs filansan. Bəs qardaşım, sən də yaxşı vaxtında bizi bir yadına sal. Səndən artıq şey istəmirik ki, reklam. Bunu da rəsmi surətdə eləmək olur və heç bir də problemi yoxdur. Ona görə də mən sizdən xahiş edirəm ki, bu məsələdə müstəqil mediyaya dəstək olasınız, bizə kömək eləyəsiniz və dəyərli izləyicilər. Bilirsiniz ki, son vaxtlar bizim 1-2 gün canlı yayın buraxılışımız dayandı. Mən heç danışa bilmədim bu haqda. Nə idi bu? Sizlərdən biri Bərdə sakini bir video çəkib göndərmişdi bizə və bunu 10 dənə yerə göndərmişsiniz. Bunlardan da biri, nə bilim, ABA TV, nəsə belə bir sayt idi, ya televiziya, internet televiziya. Onlar bizdən 1 saat qabaq yayımlamışdı həmin verilişi. YouTube-un da çox qəribə şərtləri var. 1 saat bizdən qabaq yayılan videonu, 1 saat sonra biz yayılmışıq. Adam şikayət edib, bağlatdırmışdı kanalımızı. Sonra tapdım, danışdım, dedim, mən qardaş, bu adam şəhid ailəsidir, müraciət edib. Sənin kanalında buna 3 nəfər adam baxıb. Bizdə isə buna 50 min, 60 min adam baxıb. Sən məni niyə bağlatdırırsan? Sənin məqsədin şəhid ailəsinə dəstək olmaq deyilmi? Sən də ol, mən də olum. Nəsə bu məsələni geri götürdü və mənə bildirdi ki, onu Şamaxı rayon icra başçısı məhkəməyə verib, məndən xahiş elədi ki, bu məsələni siz gündəmə gətirin ki, o bizim üzərimizdə olan məhkəmə işini geri götürsün. Mən burdan müraciət edirəm Şamaxı rayon icra başçısına, mən adını da heç sözünüzü bilmirəm, ki, o adam jurnalistə qarşı bu məhkəmə iddiasını əgər bacarırsa geri götürün, lazım deyil. Mən başa düşürəm, reketli olmaz, şantaj olmaz, təhdid olmaz. Təəssüf ki, bu şeylər bizim mətbuatımızda var və bu bizim üçün baş aşağılığıdır, bu bizim üçün ləkədir. Amma nə edək ki, var. Amma bunun da çıxış yolu mənə belə gəlir ki, məhkəmə olmalı deyil. Ona görə də mən xahiş edirəm ki, bu məhkəmə prosesini Şamaxı rayon icra hakimiyyətinin başçısı mən elə yeri gəlmişkən adına da baxım ki, təzə gəlib. Təzə gəlib özü də səhv eləmirəmsə, təzə icra başçısıdır. Ümumiyyətlə, medianı, jurnalisti məhkəməyə vermək müasir aləmdə o qədər pozitiv addım deyil yəni. Bak, medianın səhvi belə olsa. Deməli, Tahir müəllimdir, Tahir Məmmədovdur. Bilirsiniz, Tural bəy, mediada qurban olun, hərə öz işi ilə məşğul olmalı. O elədir, o. Yoldan keçənlər gedib media açıb da, mən mediyam, jurnalistəm, səni təhqir eləyim, şantaj eləyim, sən də məni məhkəməyə vermək ki, mən jurnalistəm. Bu olmaz axı. Bu sağlam rəqabət olsa, bəli, mediada da sağlam, siz dediniz ki, reklam bazarı sağlam rəqabət olsa, bəli, zaten təsadüfi insanlar çıxacaq sıradan. Siyasətdə var, elə də jurnalist qədər mediada bəli, sıradan çıxacaq. Bunu təbii axarına bıraxmaq lazım dolayısıyla. Ona görə də bu məsələdə mən yəni onu fikirdəyəm ki, hər yoldan ötən aidiyyatı olmayan adamlar gəlib jurnalistəm deyir, media yaradıram deyir, seçirsə, yəni biz qarşı tərəfi də qınamalı deyilik. Mən əslində o məsələdən də xəbərim var, orada müəyyən qədər şantaj da var həqiqətən.
Ama indi ne edək? Adam bizim de kanalı şikayet eləmişdi. Açma şərtlərindən də biri oydu ki, mən Şamaxı icra başçısına müraciət edeyim. Dedim, ki sən bunu gəlib mənim özümə burada denə, mən bunu eləyərəm də. Sən mənim kanalımı niyə şikayet edirsən? Qarantiliyik. Məsələni keçdi. Yəni, dəyərli izləyicilər, bundan sonra mən tapşırmışam ki, bir dənə də olsun qaydalardan kənar gələn videolar bizdə yayılmayacaq. Çünki artıq bir də şikayet olsa kanal bir dəfəlik bağlanacaq. Ona görə də təəssüf ki, biz bununla üzrəyik. Çəkdiyiniz, göndərdiyiniz videoların hər birində deyirsiniz ki, mən bu videonu Reaksiya TV-yə şəxsən onun rəhbəri Zaur Qəriboğluna ünvanlayıram və dərdinizi orada danışın. Bunu demədən, bu sözlər olmadan heç bir videonu yayımlamayacaq. Yəni, sizin çəkib göndərdiyiniz videolar ki, sabah başımıza belə hadisələr gəlməsin, bir videonu 10 yerə göndərmək olmaz. Buraya üçün çəkirsinizsə bunu qeyd edin, digərləri üçün digərini çəkə bilərsiniz. Təşəkkür edirəm bir də Tural bəy, minnətdaram sizə, çox maraqlı söhbətiniz üçün. Sağ olun. Belə dəyərli izləyicilər, daha bir canlı yayın buraxılışımız sona çatdı. Gəlin, sonda nə olur olsun, hər şey Azərbaycan üçün, hər şey vətən üçün deyək. Gecəniz xeyir qalsın. Əskərləri çağırır. Azərbaycan əskərləri. Şuşanı qurmalısan. Biz bu bir qeyrət sınırıq, bu bir namus sınırıq. Əslində Azərbaycan xalqına qarşı mənəvi terror olur. Təbii ki, bu qədər Azərbaycan. Hər kəsin siyasını qurmalısan. Uşaqların əlindən bizdə vaxt tutaradır. Uşaqların, bu bəylərin, bu ağaların.